Oscar, el tamam ne yapıyorum? Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, hər birinizdən xahiş edirəm videolarımıza elə bu anda like verin, videolarımızı sona qədər izləyin. Bizə göndərilən yardımlarla bağlı sizlər də xəbərdar olasınız. Xahiş edirəm videolarımıza bəyənmə edin. Tək bu videomuza yox, dəyərli izləyicilər, ümumiyyətlə videolarımıza bəyənmə edin. Sizlərin bəyənməsinin bizə çox faydası var. Sizlər videolarımızı bəyənəndə, videolarımızı paylaşanda daha çox insanlar bizim çəkilişlərə baxır. Paylaşımdan söz düşmüşəm. Xahiş edirəm, dəyərli izləyicilər, əvvəlki kimi bizim videolarımızı Facebook üzərindən paylaşın. Xüsusən də bizim İlham əmimiz, Tümen şəhərində yaşayan Gəncə şəhər sakini İlham əmimiz hər gün bizim videolarımızı 30-40 nəfərə paylaşırdı. Bu gün də xahiş edirəm, İlham əmi, əgər bu işi davam etmirsənsə, dönə-dönə xahiş edirəm, videolarımızı paylaşın. Hər bir sosial şəbəkə fəalından, WhatsApp-da, bütün dostlarınıza, bütün qruplara paylaşın. Qoy daha çox insanlar bizim çəkilişlərdən xəbərdar olsunlar. Və hər birinizdən xahiş edirəm, dəyərli izləyicilər, bu videomuz qısa olacaq. Bu videomuz cəmi 10-12 dəqiqə olacaq və 3-cü videomuzun hazırlığına gedəcək. İstəyərdim ki, bu videoda, bax elə bu qısa videoda Elnarə, Nuranə və Günel balanın borcundan dəyərli izləyicilər yardımı edəsiniz, dəstək olasınız. Bax bu 3-cü videomuza qədər bir sözlə, bax indi siz əgər bu çəkilişə baxıb dəstək olsanız, bax bu günün sonuna qədər gecə saat təxminən 11 radələrinə qədər videomuzu, 3-cü videomuzu efirə qoyacağam və elə 3-cü videomuzda qeyd edərdim və izləyicilərimiz də sevindirərdik ki, artıq böyük ailəmizin, böyük yurdumuzun bir neçə üzvü bizə yardımlar göndərdi. Bax, bu 3 ailənin borcundan xeyri dərəcədə ödədik. Ümid edirəm ki, bax, bu belədə olacaq. Ümid edirəm ki, bugün 3-cü videomuzun sonunda inşallah səsləndirəcəm ki, bu şəxslər artıq bizim yaranan borcumuzdan xeyri dərəcədə ödədilər. Və istərdim elə bu günlərin, dünən bugün bizim hesabımıza göndərilən yardımlarla bağlı sizlərə məlumat verək. Deməli, Səməd Şahverdiyev bizim Gürcüstanın Qardavan şəhərində yaşayan böyük ailəmizin axsaqqal üzvlərindən biridir. Həm bizim xeyriyyə işlərə dəfələrlə yardımlar göndərir və son günlər xüsusən də Şəhriyar qardaşın evinin tikintisi üçün əmi vəsait göndərir. Bu gün isə növbəti 1000 rubl vəsaitin göndərdi. Həm Allah sizin canınıza sağ, ömrünüzü uzun eləsin inşallah. Nuranə bacı üçün dəyərli izləyicilər, hələlik olaraq yeni 2 nəfər şəxs maddi yardım göndərdi. Deməli, Nuranə bacının dəyərli izləyicilər 30 manat İsveçdən Anar qardaşımız göndərdi. Anar qardaş cəm şəkildə 90 manat göndərmişdi. 30 Nuranə bacı üçün, 30 Şahanə bacı, 30 isə Günel balamız üçün. 1000 rubl isə, deməli, Rusiyadan Bakı şəhər sakini olan Ramiz qardaşımız göndərirdi. Hələlik olaraq, deməli, bu iki nəfər şəxsin maddi yardımı gəlirdi Nuranə bacı üçün. Və dərizlədə Sadiq Bala üçün hələlik iki nəfər şəxs maddi yardım göndərirdi. 1000 rublunun bir xanım tərəfindən, bir xanım izləyici bacımız tərəfindən. 10 manat isə Ağcabədi rayon sakini Pərviz qardaşımız göndərdi. Pərviz qardaş cəm şəkildə 20 manat göndərmişdi. 10 manat Sadiq Bala üçün, 10 manat isə Könül bacımız üçün. Könül bacıya göndərilən yardımı günlərin yola saldıq. Elə Könül bacıdan söz düşmüşək. Xahiş edirəm, imkan daxilində dəyərli izləyicilər, Könül bacımıza da dəstək olalım. Gücümüz çatdığı qədər dəstək olalım. Mən Bakı şəhərində yaşayan bizim daimi xeyriyyə işlərə yardım göndərən qardaşlara müraciət edirəm, adlarınızı çəkmirəm. İnşallah sizlərdən də dəstək gözləyirik, əziz Azərbaycanımızda yaşayan xeyirxah qardaşlarımız, bizim Tovuz rayon sakini Orxan qardaşımız, daimi bizim xeyriyyə işlərə yardımlar göndərən qardaşlarımız, ümumiyyətlə Azərbaycanda yaşayan bizim fəal maddi yardım göndərən qardaş bacılarımızdan müraciət edirəm. Dəstək olun. İnşallah bu günlərim sizlərin də dəstəyinizi
gözlüyük, sıxıntımız var. Həqiqətən sıxıntımız var. Bugün bizim çətin günümüzdür. İnşallah bu çətin gündə də dəstək olmaq istəyirəm. Omsk şəhərində yaşayan bizim kənd sakinləri. Adlarınızı qeyd etmirəm, yəqin ki, bilirsiniz, söhbət kimdən gedir. Rusiyanın Omsk şəhərində yaşayan Şirvanlı Sovetliyi uşaqlarına burada müraciət edirəm. Dəstək olun, xahiş edirəm. Sizlər də dəstək olun, həmişə dəstək olmuşsunuz. Bu günlərim mən gözəl bir çəkiliş çəkmək istəyirəm. Üçüncü videomuzda bax, sizlərin göndərdiyi yardımlarla bağlı bütün böyük aləmizə məlumat vermək istəyirəm. Omsk şəhərində yaşayan Azərbaycanın Bərdə rayonu sakinlərinə, xüsusən Şirvanlı Sovetliyinin Dəymədalı kənd uşaqlarına xahiş edirəm, dəstək olun. Deməli, Günel balamız üçün dəyərli izləyicilər, bugün növbəti yardımın Yevlax rayonunun Nəmirli kənd sakini olan Kərəm babamız, bildiyiniz kimi Günel balanın evinin qapılarını və digər işlərinə maddi yardımlar göndərmişdi. Əmi bugün isə Günel balamızın evinin giriş, özür istəyirəm, reşotkasının vəsaitini 350 manatı göndərdi. Buradan Kərəm əmiyə də uzaqda olsun salamımızı, istəyimizi çatdırır. Allah Kərəm əmi sizi var eləsin, ömrünüzü uzun eləsin. Bugün Yevlax rayon sakinlərindən də dəstək gözləyirik. Yevlax rayonundan bizim çox saylı xeyriyyəçi qardaşlarımız var. Xüsusən də Rusiyada yaşayan qardaşlardır. Bugünlərim sizlərin də dəstəyinizi gözləyirik. Deməli, Svestdən Anar qardaş 30 manat günlər bala üçün göndərdi. 1000 rubl Ağdam rayon Mərzili kəndindən bizim xeyriyyəçi qardaşımız, yəni bizim xeyriyyə işə başlanan bir gündən bizə dəstək göndərən qardaşımızdır. Allah qardaşın canını sağ, ömrünü uzun eləsin. 500 rubl Moskvadan Ağzıbədli rayon sakini Xəqani qardaşımız göndərdi. 1000 rubl Gürcüstanın Ağpəhnə kəndindən Musayev Elvin Faziloğlu 1000 rubl göndərdi. 1000 rubl isə Bakı sakini Ramiz qardaşımız, yəni Rusiyadan qardaşcam şəkildə 2000 rubl göndərmişdi. 1000 rubl Günəbaliya, 1000 rubl isə Nuranə bacı üçün göndərmişdi. Bugün inşallah Azərbaycan sakinlərindən də dəstək gözləyəcəyik. İnşallah. Ümid edirəm ki, üçüncü çəkilişimiz daha maraqlı olacaq. Bugünlərin çox saylı izləyicilərimiz üçüncü videomuzu da bugünlərin bax, bizim müraciətimiz əsasında kimlər hansı yardımı göndərirsə, onu inşallah səbirsizliklə gözləyəcəklər. Deməli, Gülşən bala üçün hələlik olaraq 1000 rubl Göygöl rayonunun Balçılı kəndindən qardaşımız göndərdi. 2000 rubl Qubalı qardaşımız, Can Qurban Qubalı qardaşımıza Qubalı qardaşımız göndərdi. 1000 rubl Qarabağlı Asif qardaşımız göndərmişdi. Və 500 yenə Qarabağlı Asif qardaşımız göndərmişdi. İnşallah Xəyam üçün Gülşən balanın da əlindəki vəsait toplansın. Vaxt məqam çatanda zavorun çəkinizinə başlayacaq. Bugünlərin dəyərlilərində çox saylı izləyicilərimiz bizə zəhv vurubdur ki, bizi bugünlərin xeyli dərəcədə güldürmüsən. Yəni, Xəyam üçün zavoruna bağlı. Və mən ümid edirəm ki, bizim inşallah qarşıdan verilişimizin 2 yaşı tamam olur təxminən. Deməli, oktyabr ayının 18-də səhv etmirəmsə 2 yaş tamam olur. Və belə planlaşdırmışam, belə qərara gəlmişəm ki, 2 yaşımızı elə Xəyam kişinin həyətində qeyd edək. Əgər Allah qismət edərsə, Allah imkan yaradarsa, qarantin aradan qalxarsa, əgər icazə verilərsə, orada bir, deməli, yüngülvari aşıq gətirir və bir stol açıb 2 yaşımızı məhz o həyətdə qeyd edərdik. Çünki bizim çəkilişimizə, bizim böyük aləmiz məhz o evin tikintisi zamanı birləşmişik bir yerə. Elə orada da 2 yaşımızı inşallah qeyd edərik sizlərin inşallah dəstəyi ilə. Deməli, Əyrizə kəndində dəyərli izləyicilər Ayşən xanım üçün bildiyiniz kimi Gədəbəy rayon sakini Zabit balamızın atası 2000 rubl göndərmişdi. Həmən vəsait hələ ki bizim hesabımızdadır. İnşallah bizim ayağımız Hasan ora düşsə həmən vəsaiti aparıb ödəyəcəyik. Xahiş edirəm, dəyərli izləyicilər, videolarımızı paylaşın. Videolarımıza like verin ki, daha çox insanlar bizim çəkilişlərdən xəbərdar olsunlar.
Deməli, Şahanə bacının hesabında 858 manat ehtiyat vəsait var idi. 30 manat İsveçdən anar qardaşımız göndərib. 1000 rubl isə Göygöl rayonunun Balçılı kəndindən qardaşımız göndəribdi. Demək olar ki, Şahanə bacının ehtiyat vəsaiti 1000 manata yaxınlaşır. İnşallah nəzərdə tutulan vəsait çoxlansın ki, orada da gedən işlər, tikinti materialı alaq və etibar qardaş işi davam etdirsin. Deməli, bugün dəyərli izləyicilər, Natiq qardaşın hesabında bir kiçik yanlışlıq etmişəm. Sağ olsun, bizim daimi izləyicimiz bizə zəhv vurdu, qeyd etdi ki, sən deməli 5000 rublu 120 manat hesablamışdın, rubl 22 manat olduğu halda, yəni 110 manat edirdi. Deməli, 10 manat orada yanlışlıq etmişdi və Natiq qardaşa dönənlərim, biz simet aldıq, gətdi, dəyərli izləyicilər, 25 kisə onun, deməli, 17 kisəsinin əvvəlcədən pulu hesablanmışdı, 5 manat 50 qəpikdən yerdə qalan 8 kisə simenti isə 6 manat 50 qəpikdən hesablandı, 52 manat. Deməli, Natiq qardaşın 601 manat borcu var idi, 52 manat da simentin pulu gəldi, bu da elədi 653 manat və bugünkü 10 manat da gələndə eləcəyə 663 manat. Hal-hazırda 663 manat Natiq qardaşın, deməli, Evinin tikintisindən borcu var, dəyərli izləyicilər. Deməli, hələlik olaraq 200 manat. 200 manat əsas üstəyə vermişik. Siz də dəyərli izləyicilər, yadınızda saxlayın, əsas üstəyə hələlik olaraq 200 manat pul vermişik. Və Elnarə bacının nədənsə siyahısı gözündən qaçdı, Elnarə bacıya da qardaşlar pul göndərmişdi. Deməli, Günel Balanın dərizdə sabahların pləkəninin reşotqası Taliyyət Usta tərəfindən gətirib quraşdıracaq. Elə biz bu günlərin Taliyyət Usta ilə danışdıq, söhbət etdik. Qardaş qeyd etdi ki, deməli, reşotqa tam hazırdır, sadəcə kraskasının qurumasını gözləyirik. Deməli, Elnarə bacı üçün, dəyərli izləyicilər, Elnarə bacı üçün Qubalı qardaşımız, deməli, simet pulu yollamışdı, 10.000 rubl həmən vəsaiti, biz, deməli, burada qarşısında işarə qoymuşuq ki, yəni həmən vəsait istifadə olunurdu və Elnarə bacının 712 manat borcu var idi, 500 rubl Krasnariskidən Abbasovlar ailəsi adından bir qardaşımız göndərmiş ki, təkrar edirəm, bu qardaş təxminən 5 gün bundan qabaq vəsait göndərdi, sadəcə biz Elnarə bacının hesabına indi baxırıq. Deməli, Krasnariskidən Abbasovlar ailəsi adından 500 rubl Elnarə bacının üçün göndərilibdir. 1000 rubl isə Moskvadan Bakı sakini Ramiz qardaşımız. Deməli, qardaş cəm şəkildə dəyərli izləyicilər 3000 rubl göndərmişdir. 1000 rubl Elnarə bacı üçün, 1000 rubl Günel bacı üçün, 1000 rubl isə Nuranə bacı üçün. Deməli, Elnarə bacının da borcundan az-az verilir. İnşallah ümid edirik ki, borclarımız yaxın günlərdə bağlanacaq və işimizi həmişəki qaydada böyük Əhval yüksəklə davam edəcək. Dəyərli izləyicilər, deyiləsi sözlər çoxdur, sadəcə çox vaxtınızı almaq istəmirəm. İnşallah üçüncü videomuzda gedib görülən işləri çəkib sizlərə göstərəcək. Elnarə bacının hal-hazırda evinin çöl hissəsi suvanır, suvaqşı həyata keçir. Gedib orada bu günlərim sizlərə görülən işlərlə bağlı məlumat verəcək. Bir daha təkrar edirəm dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz. İmkan daxilində dəstəyinizi əsirgəməyin, bu günlərin xüsusən də Azərbaycanımızda yaşayan böyük ailəmizin xeyirxah insanlarına bu gün dəstək gözləyirik. Çox yox, hər kəsdən 10 manat 5 manat, 10 manat 5 manat. Bugün 100 nəfər, misal deyirəm, 10 manat bizə dəstək olsa Azərbaycanımızdan hesab nömrəmizdə, bu da 20.000 manat. Və borcumuzun demək olar ki, yaranmış borcun 50%-ını biz aradan qaldırarıq, inşallah. Ümid edirəm ki, elə Rusiyada yaşayan və digər ölkələrdə yaşayan qardaşlarımız bu günlərim bu çəkilişə baxıb və Azərbaycanımızda böyük ailəmizin, böyük yurdumuzun insanlarının necə
bu günlərin bizim müraciətimizə, bizim səsimizə səs verməsini bir daha o insanlar da görüb şahid olacaqlar. Hər birinizdə uca Allahdan uzun ömür, can sağlığı arz edirəm və videolarımızı daimi bəyənməyi, daimi paylaşmağı xahiş edirəm. Heç bir videomuzu, dəyərli izləyicilər, bəyənməmiş olmayın. Xahiş edirəm, bu, yəni, buna heç bir vəsait tələb olunmur. Sadəcə bir saniyə vaxt ayırıb like verməklə bu həyata keçən bir işdir. Ona görə də xahiş edirəm, video efirə gedən kimi dərhal onsuz da sizlər o videonun xoşunuz gəlməsə belə yenə o videoya dislike vermirsiniz. Əksinə like versiniz. Sadəcə olaraq yadınızdan çıxır. Ona görə deyirəm ki, hər dəfə video efirə gedərkən ilk olaraq videoya like verin. O like'ın çox önəmi var. Bir dəfə videoya like verin də video 7 nəfər baxmasına imkan yaradır. Ona görə də xahiş edirəm ki, əgər hər videomuzda 2000 like olsa, onda bizim videomuzun standart baxış sayı 10.000-dən yuxarı olar. İnşallah da ümid edirəm ki, bax, dostlarımız, bizi izləyən insanlarımız bu qaydada videolarımızdan like verər. Və əgər bizim çəkilişlərə telefon vasitəsilə baxırsınızsa, əgər ekranda deməli, telefon ekranda bizim çəkilişimiz normal görsənmirsə, deməli, ekranın sağ tərəfində deməli 3 nöqtə var. Həmin nöqtəni vurursunuz, orada deməli keyfiyyət gəlir. Keyfiyyət məsələn baxırsınız ki, ən yüksək keyfiyyət deməli 720-dir. 720. Yəni 720-yə vurub videomuza daha keyfiyyətli baxa bilərsiniz. Yəni orada ola bilsin ki, siz hal-hazırda bax bu çəkilişə 360-la və yaxud 480-la baxarsınız. Yəni ən yüksək keyfiyyət 720-dir. O qaydada baxa bilərsiniz, keyfiyyətli, açıq, şəffaf inşallah. Allah sizlərdən razı olsun, dəyərli izləyicilər.